tarımda. Dünyanın ne az ne çok yanına. Fəsillər ötüşür duyğularımda. İyin həm qışıyam, həm yazıyam mən. Öz tarixi vardı dağda qarın da. Ürəkdə eşqim də, etibarın da. Qədim Qobustanın qayalarında. Axırıncı məndə qalır. Mən bir ara qalacağım. Ay bax, tünüm sən yazırsan. Sərvət. Ay kərrəməmişəm. Ay kərrəməmişəm. Ay valla sərvət. Ay mən bana yarım. Yarım bir vaxt bu mən özümə gəlir. Bilim, qanı. Sonra sizin sözün deyin ki, eşq deyil. Başına döndü. Ağzı yapaydı. Gəli kürəyəm, araziyam mən. Hamiləm, həmişə yazmaq etmişəm. Can deyən gözələ canan demişəm. Bu yolda sevinç də, qəm deyinmişəm. Bir daha demərəm, tam arzıyam mən. Sağ olun. Öbürsən, öbürsən. Sizim olmayaydı, saralım solmayaydı. Bir ayrılık, bir ölüm. Hiçbiri olmayaydı. Həmişə birlikdə olardı. Soğurdular. Kritik kullar yazdı, kritik kullar. Okuyuram senin için bu nəğməni həkim oğlan.